Martın 1-də Prezident İlham Əliyev Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətinin sifarişi ilə Bakı Gəmi Qayırma Zavodunda inşa olunan sərnişin, avtomobil və dəmir yolu vaqonları daşıyan Azərbaycan adlı ilk Ropax tipli gəmi bərənin istismara verilməsi və eyni təyinatlı Akademik Zərifə Əliyev adlı növbəti gəminin suya salınması mərasimində iştirak edib. Report xəbər verir ki, Ropax tipli gəmilər minimal oturumla maksimal yük götürmə imkanına malikdir. Unikal layihə hesab olunan və bu layihə ilə ilk dəfə Xəzərdə istismara verilən yeni Ropax tipli gəmi bərələrin konsepsiyası və mühəndis layihə işləri ASKO mühəndislərinin yaxından iştirakı ilə Odessa Dəniz Mühəndisliyi Bürosu tərəfindən hazırlanıb. Bu gəmilərin uzunluğu 154,5, eni 17,7, bortunun hündürlüyü 7,5 metrdir. 30 nəfərlik heyətlə idarə edilən gəmilər saatda 14 uzil sürətlə hərəkət eləmək imkanına malikdirlər. Yeni Ropax tipli gəmilər yük götürmə qabiliyyətinə görə Xəzərdə hazırda mövcud bərələrdən böyük olmaqla 100 nəfər sərnişin, 56 ədəd sistern tipli vaqon və ya 50 ədəd yük avtomobili, tır daşımaq imkanına malikdir. Eyni zamanda gəmilər yük lifti, helikopter meydançası, dalğalı havada tarazlama sistemi və 2 ədəd dartıcı lokomotivlə təchiz olunublar. Ropax tipli gəmi bərələr hazırda ASKO-nun donanmasında olan digər bərələrlə birgə Transxəzər beynəlxalq nəqliyyat marşrutu üzrə yük daşıma zəncirinin mühüm həlqəsi olmaqla Xəzərin şərq və qərb sahillərindəki dəmir yollarını dəniz üzərində birləşdirəcək. Azərbaycan ərazisindən tranzit yüklərin daşınmasına, ölkənin əlverişli coğrafi mövqeyi və tranzit potensialının reallaşdırılmasına xidmət eləyəcəklər.